Salam əziz dostlar, hörmətli poeziya, şiir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar, həkim, müəllim, yazar, şair, İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Tağyev, İlqar Unutlu kanalında xoş gördüklərim. Əziz dostlar, bu sizlərlə kanalımızda 2530-cu görüşümüzdür. Bildiyiniz kimi, hər dəfəki görüşümüzdə sizlərə maraqlı, zövqünüzə oxşayacaq, xoşunuza gələcək, dövrümüzə, zəmanəmizə uyğun, fəlsəfi məzmunlu, şeirlər, qəzəllər, təmsillər, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram və ümid edirəm ki, təqdim etdiyim şeirləri bəyənirsiniz, xoşunuza gəlir və təqdim etdiyim şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, mənim yazmağıma, oxumağıma, sizin isə dinləməyinizə, qulaq asmağınıza dəyər. Əziz dostlar, bu dəfə sizlərə yeni nəşr olunmuş bir əsərim haqqında məlumat verməyə çalışacağım. Belə ki, yeni çapdan çıxmış nəşr olunmuş Poeziya İşığında adlı şeirlər kitabı gördüyünüz kimi ön tərəfdən görünüşü belədir kitabın, cilidin Poeziya İşığında İlqar Unutlu seçilmiş əsərləri və arxa tərəfdən də görünüşü belədir kitabın. Deməli, kitabın arxa tərəfində şəklin və yaradıcılığım haqqında qısa məlumat verilmişdir. Kitab çox gözəl, nəfis tərtib olunmuş bir kitabdır və kitabda son 10 il ərzində yazdığım şiirlər, qəzəllər, təmsillər və onların arasından seçilərək məsləhət bilinən, deməli, bəzi əsərlərim nəşr edilmişdir. Və əlfəcin də vardır və kitabda lazım olan yerdə istifadə etmək üçün istifadə olunur. Bundan başqa, əziz dostlar, bildiyiniz kimi 40-dan çox elmi əsərim çap olunmuşdur. Onların arasında müəllimlər üçün, həkimlər üçün yazdığım metodik vəsaitlər, dərs vəsaitləri, monografiyalar və bir çox elmi məqalələr və digər bədii ədəbiyyatlar vardır. Və hal-hazırda tarixi realist roman janrında bir romanı çap olunmaq ərəfəsindədir. Bildiyiniz kimi Azərbaycanda tarixi realist roman janrının banisi görkəmli yazımız Məhəmməd Səid Ordubadi olmuşdur. Məhəmməd Səid Ordubadinin çox gözəl tarixi realist romanları var. Məsələn, bunlardan sadalamaq olar Döyüşən Şəhər, Dumanlı Təbriz, Gizli Bakı, Qılınc və Qələm, Qətibə İnanc və s. İlk dəfə tarixi realist roman janrının əsasını, fundamentini qoyan və bunun banisi sayılan Məhəmməd Səid Ordubadidir. Və bu yazdığım roman da məhz bu zəmində, bu stildə yazılmış bir romandır. Bu janrda, tarixi realist roman janrında və belə adlanır Məzar Kölgəsi. Romanda hadisələr 1850-ci ildən 1990-cı illərə qədər olan hadisələrdən Zəngəzur mahalında, Göyçə mahalında, o cümlədən Naxçıvanda baş verən tarixi realist hadisələrdən bəhs edir. Və iki povestim yenə çap olunmaq ərəfəsindədir. Bunlardan biri belə adlanır Qisas Yangısı. Çox maraqlı bir povestdir və ikinci povest Hərdəm Xəyal adlanır. Bu povestdə inanıram ki, çox xoşunuza gələcək. Nəşr olunandan sonra oxucular həvəslə bunu kitabı əldə edəcək və oxumağa çalışacaqlar. Bildiyiniz kimi, elmi yaradıcılıqla, bədii yaradıcılıqla məşğulam və ilk şeirlər kitabım da bu ilin sonunda, 2023-cü ilin sonunda, dekabrın sonlarında çap olundu və kitabla sizi tanış elədim, Poeziya İşığında seçilmiş əsərlərdir və bu kitabda gənclərimiz, geniş oxucu kütləsi üçün nəzərdə tutulub, gənclərimiz buna faydalana bilərlər. Burada çox maraqlı şeirlər var, qəzəllər var, təmsillər var və məsləhət görürəm ki, kitabı əldə edəsiniz və oxuyasınız. Kitabın sizlərə faydası
çox olacağını zənn edirəm. Əziz dostlar, bundan başqa müəllimlər üçün, kimya, biologiya müəllimlər üçün, həkimlər üçün bir çox elmi əsərlərim də vardır. Biologiyanın tədrisində müasir fəal, kimyanın biologiyanın tədrisində fəal interaktiv təlim texnologiyalarından istifadə adlı metodik vəsaitlərim var, dərs vəsaitlərim var və möhtərəm prezidentimiz Cənab İlham Əliyevin, o cümlədən Ulu Öndərimiz Heydər Əliyev haqqında yazdığım monografiyalar var. Bundan başqa görkəmli elm adamları, elm xadimləri, alimlərimiz haqqında yazdığım əsərlər vardır. Və bundan başqa görkəmli kimya alimimiz, professor, pedagoji elmlər doktoru və mənim atam Tağı İbrahim oğlu Tağıyev haqqında professorun həyat və yaradıcılığı adlı bir monografiyada nəşr olma ərəfəsindədir. Əziz dostlar, dinlədiyiniz üçün təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Əziz dostlar, YouTube-da İlqar Tağıyev, İlqar Unsuz kanalında şeirləri dinləməyə, paylaşdığım videoları izləməyə dəvət edirəm. Bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev, İlqar Unsuz kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salama, xoşça qalın.